Salam dəyərli şagirdlər. Keçən dərs biz sizə tapşırıq vermişdik. Bugün isə həmin tapşırığın cavabını bərabər yoxlayaq. Sualımızda doğru cavab bu şəkildə təqdim edilmişdir. Bugünkü mövzumuz Azərbaycanın landşaftları bioehtiyatların mənbəyidir və ekoloji siyasət. Gəlin bərabər hansı bacarıqları əldə edəcəyik, baxaq. Təbii landşaft, antropogen landşaft, zonal, azonal, intrazonal, dağ, düzənlik landşaftlarının izahını bacarmalıyıq. Landşaft alman sözüdür. Burada land və şaft sözlərinin birləşməsindən ibarətdir. Eyni ərazidə müəyyən xüsusiyyətlərə malik olan, bu xüsusiyyətlər ərazidə olan iqlim, torpaq ehtiyatları, bitki örtüyü və sair kimi xüsusiyyətləri özündə cəmləşdirən təbii ərazi kompleksidir. Bunu biz qısaca belə də izah edə bilərik. Landşaftlar bitki örtüyünə görə bir-birindən fərqlənirlər. Landşaftların təsnifatı ilə bağlı müxtəlif təsnifatlar vardır. Landşaftların xüsusiyyətlərinə görə biz onları antropogen və təbii landşaft olaraq iki yerə ayırırıq. Antropogen landşaftlar insan təsiri ilə dəyişdirilmiş landşaftlardır. Təbii landşaftlar isə insan əli dəyməmiş landşaftlardır. Bunlara misal göstərsək, meşələri, səhraları, buzlaqları, gölləri və digər əraziləri biz təbii landşaftlara misal verə bilərik. Antropogen landşaftlar isə xüsusilə insan tərəfindən dəyişdirilmiş şəhərlərdir, parklardır, bostan və digər ərazilər antropogen landşaftlara aiddir. Landşaftların yerləşməsinə relyef və iqlim amili çox təsir göstərir. Belə ki, yağıntı və temperaturun qarşılıqlı nisbəti, relyef xüsusiyyətləri landşaftların da ərazi üzrə dəyişməsinə təsir göstərməkdədir. Bu səbəblə landşaftları biz üfüqi zonallığa və şalbuli zonallığa uyğun olaraq yerləşdiririk. Zonallıq qanununu biz üfüqi zonallıq olaraq ekvatordan qütbə doğru, yer kürəvi şəkildə olduğu üçün temperatur və yağıntının nisbəti ekvatordan qütbələrə doğru dəyişdiyi üçün landşaftlar da zonal olaraq üfüqdən qütbə doğru dəyişir. Dağın ətəyindən zirvəsinə doğru temperatur və yağıntının dəyişməsi olduğu üçün dağın ətəyindən zirvəsinə doğru landşaftlar dəyişilməkdədir. Biz buna üfüqi zonallıq, dağlarda isə azonallıq deyirik. Azonallıq zonallığın pozulmasıdır. Ən əsas səbəb relyefdir. Respublikamızın ərazisində də landşaftlar düzənlik ərazilərdə zonal landşaftlara tabi olaraq iqlim xüsusiyyətlərindən asılı olaraq Azərbaycan subtropik iqlimin kontinental tipində yerləşdiyi üçün hakim landşaftlarımız səhra, yarımsəhra landşaftlarıdır. Dağlara qalxdıqca yağıntıların miqdarı artdığından, temperatur aşağı düşdüyündən isə burada azonal landşaftlar əmələ gəlməkdədir. Respublikamızın landşaft xəritəsinə əgər biz diqqət etsək, düzənliklərdə landşaftların sayının az olduğunu, dağlara qalxdıqca isə burada landşaftların sayının daha çox olduğunu müşahidə edə bilərik. Düzənlik ərazilərdə hakim landşaftların içərisində əraziyə xas olmayan landşaftlara rast gəlinir ki, buna intrazonal landşaftlar deyilməkdədir. İntrazonal landşaftların əmələ gəlməsinin səbəbi burada xüsusilə qrunt suları rol oynayır. Qrunt sularının səthə yaxın yerləşməsi əraziyə xas olmayan landşaftların əmələ gəlməsinə səbəb olur. Misal göstərsək, Kür-Araz ovalığı, Samur-Dəvəçi ovalığı ərazilərində rast gəlinən düzənlik meşələri və yaxud da ki, şoranlıqlar və bataqlıqlar. Nəzərə alsaq ki, Respublikamızın ərazisində hakim landşaft yarımsəhra quru çöldür. Yarımsəhra quru çölə uyğun olmayan landşaftlarımız düzənliklərdə intrazonal landşaftdır. Qarşınıza çıxan suallarda siz bu şəkildə məsələyə yaxınlaşa bilərsiniz. Dağlıq ərazilərdə azonal landşaftları seçəcəksiniz. Düzənlik ərazilərdə zonal landşaftları və düzənlik ərazilərin içərisində isə intrazonal landşaftları qeyd edə bilərsiniz. Landşaftların təsnifatı bu şəkildə aparılmaqdadır. Ən böyük vahid sinifdir. Siniflər yarım sinifə, daha sonra tipə, yarım tipə və ən kiçik vahid olaraq növə bölünür. Relyef xüsusiyyətlərinə görə Azərbaycan Respublikasının ərazisində landşaftları biz iki sinifə bölürük. Bunlar dağların və düzənliklərin landşaftıdır. Yarım sinif landşaftları isə alçaq dağlıq, orta dağlıq və yüksək dağlığa görə aparılır.
Geoloji quruluş, rütubətliyinə, istilik nisbətinə, suxurların geoloji quruluşuna, torpaq bitki örtüyünün müxtəlifliyinə görə isə tip və yarım tiplərə bölünməkdədir. Ən kiçik vahid isə növdür. Respublikamızın ərazisində düzənlik ərazilərə xas olan landşaftlar zonal landşaftlardır. Ən geniş yayılmış landşaftımız yarımsəhra landşaftlarıdır. Respublikamızın ərazisində landşaftların yayılmasını biz Böyük Qafqazın, Kiçik Qafqazın, Naxçıvanın və Talış dağlarının ərazisi olaraq bölgüsünü apara bilərik. Gördüyünüz kimi, Böyük Qafqazda Respublikamızda müşahidə olunan bütün landşaft tiplərinə rast gəlinir. Bunlar yarım səhra landşaftları, quru çöl landşaftları, dağ çöl landşaftları, dağ meşə, subalp çəmənlikləri, alp çəmənlikləri, subnival və nival landşaftlarıdır. Yarım səhra landşaftları Respublikamızın ərazisində 200-400 metrə qədər olan hündürlüklərdə yayılmışdır. Burada yağıntıların miqdarı 200-400 millimetrə qədərdir və ərazidə rütubətlənmə əmsalı sıfıra yaxındır. Dağ çöl landşaftları dağların ətəyindədir. Yarım səhradan yuxarıya qalxdıqca yağıntıların miqdarı qismən artır, temperatur aşağı düşür və bu şəkildə landşaftlar bir-birini əvəz edir. Böyük Qafqazda Respublikamızda olan bütün landşaft tiplərinə rast gəlməkdədir. Yarım səhradan nival landşaftlara kimi. Subnival çılpaq qayalardır, nival isə buzlaqla örtülü olan landşaftlardır. Nival landşaftlar Respublikamızın ərazisində 3900-4000 metrdən yüksəkdə yerləşir. Dağ meşə landşaftlarının 700-800 metrdən 2000-2200 metrə qədər əraziləri əhatə edir. Dağ çəmənliklərimiz isə bunlar subalp çəmənlikləri və alp çəmənlikləri. Subalp çəmənlikləri 1800 metrdən başlayır. Bu ərazilərdə yağıntılar və temperaturun nisbəti daha hündür ot örtüünün yaranmasına imkan verdiyi üçün xüsusilə bu landşaftlar otlaq kimi istifadə olunmaqdadır. Qismən yuxarıda yerləşən alp çəmənlikləri 2700 metrə qədər davam edir. Bu ərazilər isə əsasən otlaq kimi istifadə olunur. Yay otlaqlarıdır. Kiçik Qafqaz ərazisində quru çöl landşaftından başlayır. Diqqət edək ki, Kiçik Qafqaz vilayəti soruşularsa, yarım səhra buraya aid edilmir. Quru çöl landşaftından subnival landşaftlara qədər davam edir. Burada bir məsələyə diqqət yetirməyinizi istəyirəm. Kiçik Qafqazın ərazisində ən yüksək nöqtə 3724 metr buzlaq landşaftının əmələ gəlməsinə imkan vermədiyi üçün sadəcə subnival landşaftlara rast gəlinir. Naxçıvan ərazisində yarım səhra landşaftından başlayır. Burada bir məsələni mən xatırlatmaq istəyirəm. Naxçıvanın ərazisində ən alçaq hündürlük 600 metrdir və 600 metrdən 1500 metrə kimi yarım səhralar burada yayılmışdır. Sonra quru çöllər, dağ çölləri, dağ kserofitləri, subalp çəmənlikləri, alp çəmənlikləri, subnival və nival. Diqqət yetirsəniz, burada meşə landşaftına rast gəlinmədi kontinentallıqdan asılı olduğu üçün. Talış dağlarında isə burada düzənlik ərazilərdə iqlimin rütubətli keçməsindən dolayı yarımsəhra landşaftları deyil, düzən meşələrinə rast gəlinirik. Daha sonra onlar dağ meşələri ilə, dağ quru çölləri ilə və dağ kserofitləri ilə əvəz olunur. Talış dağlarının hündürlüyü imkan vermir ki, subnival landşaftlar əmələ gəlsin və burada alp çəmənliklərinin də olmamasının səbəbi inversiya prosesidir. Belə ki, Talış dağları biz Kür-Araz ovalığından, Xəzər dənizindən baxdığımızda o bizim üçün dağ kimi görsənir. Lakin əslində Talış dağları İran yaylasına keçiddir. Biz Talış dağlarına qalxanda əslində İran yaylasına çıxırıq və ona görə də Talış dağlarına qalxdıqca temperatur artır, yağıntılar azalır və bu inversiya prosesi landşaftlara öz təsirini göstərir. Dağlara qalxdıqca quraq landşaftlar, dağ kserofitlər əmələ gəlməkdədir. Dəyərli şagirdlər, gəlin bərabər sizinlə öyrəndiyimizi cədvəldə tətbiq edək. Bizə təqdim olmuş cədvəldə landşaft tipləri və ərazilərə uyğun olaraq onların yerləşdirilməsi tələb olunur. Burada bizim nival, subnival, alp çəmənlikləri, subalp çəmənlikləri, dağ meşələri, dağ çölləri, kserofit kolluqlar və yarım səhralar təqdim edilmişdir.
Bu cədvəli biz sizinlə öyrəndiklərimizi tətbiq etmək üçün sizə tapşırıq kimi verirəm. Lakin burada diqqət yetirək, nival landşaftlar Respublikamızın ərazisində Böyük Qafqazda və Naxçıvan dağlarında müşahidə olunur. Kiçik Qafqaz və Talış dağlarında yoxdur. Digərlərində bu şəkildə siz tamamlayarsınız. Növbəti tapşırığımızda isə xəritə sxemdə qeyd olunan məntəqələri zonal, azonal, intrazonal landşaftlar olaraq tamamlamaq tapşırılmışdır. Biz öyrəndiklərimizdən bilirik ki, zonal düzənlik ərazilərə xasdır, azonal dağlıq ərazilərə xasdır, intrazonal isə düzənlik ərazilərində yerli amil, qurut sularının səthə yaxın olduğu ərazilərdə müşahidə edilir. Gördüyünüz kimi, A məntəqəsində Samur Dəvəçi ovalığında qurut suları səthə yaxın olduğu üçün Şollar düzündə düzənlik meşələri rast gəlinir, intrazonala yazırıq. B məntəqəsi dağlıq olduğu üçün bu azonal landşaftdır. C məntəqəsi yenə Naxçıvan dağları dağlıq olduğu üçün azonal landşaftdır və digərlərini siz özünüz tamamlayarsınız. Dəyərli şagirdlərimiz, bizim ikinci mövzumuz ekoloji siyasətdir. Bu dərsdə əldə edəcəyimiz bilik və bacarıqlara ətraf mühitin ekoloji vəziyyətini, təbii, müazinət, böhran, böhranlı, faciəvi, kollaps vəziyyətlərinin anlayışlarını vermək, qlobal, regional, lokal ekoloji problemlərə dair nümunələr göstərmək, ekoloji siyasətin məqsədi və istiqamətlərini izah etmək, yaşadığı ərazidə yaranmış ekoloji vəziyyəti qiymətləndirməyi bacarmalıyıq. Dəyərli şagirdlər, 20-ci əsrdə insanların təbiətə müdaxiləsi həddən artıq çoxalmışdır. Və bu müdaxilə nəticəsində təbiətin öz-özünü bərpası çətinləşir. İnsanların təbiəti dəyişdirməsi, ona müdaxiləsinin müxtəlif cür qiymətləndirilməsi aparılır. Və bu qiymətləndirilmə zamanı aparılan siyasət ekoloji siyasət adlandırılır. Və ekoloji vəziyyətin qiymətləndirilməsi üçün ekoloji böhran dediyimiz bir anlayış istifadə olunur. Ekoloji böhran ətraf mühitin təbii vəziyyətinin korlanması və buna nə dərəcə insan tərəfindən təsir edərək oradakı canlı orqanizmlərin gələcəkdəki davamlılığını, mövcudluğunu qoruya bilməsi məsələsi nəzərə alınır və bu vəziyyət 5 qrupa ayrılır. Birinci vəziyyət təbii vəziyyətdir. Təbii vəziyyətdə insanların ətraf mühitə təsiri çox azdır. Təbiətin öz-özünün bərpası normal şəkildə davam edir. Biz bu ərazilərə xüsusilə arktik əraziləri, yüksək dağlıq əraziləri, ekvatorial meşələri, xüsusilə insan ayağı dəyməyən hissələrini, bataqlıq əraziləri, daimi donuşluq hissələrini biz nümunə kimi göstərə bilərik. İkinci vəziyyət müvazinət vəziyyətidir. Bu ərazilərə insanın müdaxiləsi vardır, lakin təbiət öz-özünü bərpa edə bilir. Biz bunlara misal göstərsək, xüsusilə iynə yarpaqlı meşələr, rütubətli ekvatorial meşələrin xüsusilə Trans-Amazon magistral xətti keçən hissəsi və yaxud da ki, Cənubi-Şərqi Asiyada olan rütubətli ekvatorial meşələri misal göstərə bilərik. Üçüncü vəziyyət böhran vəziyyətidir. Burada insanların təbiəti dəyişdirməsi, müdaxiləsi, təsiri yüksək səviyyədədir və təbiətin öz-özünü bərpa etməsi çətinləşmişdir. Bunlara biz xüsusilə çölləri, meşə çölləri, savanna və seyrək meşələri misal göstərə bilərik. Bu ərazilər insanların mənimsəməsi üçün çox uyğun olduğu üçün, relyef və təbii şəraiti, iqlim xüsusiyyətləri çox əlverişli olduğu üçün bunlar uzun tarixi proses boyunca insanlar tərəfindən mənimsənilmişdir və ciddi dəyişikliyə məruz qalmışdır. Dördüncü vəziyyət faciəvi vəziyyətdir. Burada insanlar təbiəti həddən artıq dəyişdirib və burada təbiətin öz-özünün bərpası çox uzun illər çəkə bilər. Xüsusilə iri şəhərlərin ətrafı faydalı qazıntıların çıxarıldığı ərazilər.
Və nəhayət 5-ci vəziyyət kollaps vəziyyətidir ki, biz burada təbiətin öz-özünün bərpasından demək olar ki, tamamilə ümidimizi itirmişik. Bu ərazilər insanlar tərəfindən hədsiz dərəcədə korlanmış və məhv edilmişdir. Xüsusilə Çernobil qəzasından sonraki əraziləri biz misal göstərə bilərik. Bu ərazilərin öz-özünün bərpası demək olar ki, mümkün deyil. İnsanların təbiəti dəyişdirdikcə, insanlar təbiəti korladıqca ekoloji böhranın həll olunması insanlar tərəfindən qarşılarına qoyulmuş bir əsas problem kimi qiymətləndirilir və bu problemin həlli onun miqyasından asılıdır. Bəzi problemlər var ki, o kiçik bir ərazini əhatə edir ki, biz ona lokal problem deyirik. Regional ekoloji problem müəyyən dövlətləri əhatə edir, qlobal isə bütün dünya ölkələrini əhatə etməkdədir. Qlobal problemlərə biz turşulu yağışları, azon dəliyinin əmələ gəlməsini və yaxud da ki, qlobal istiləşməni biz misal göstərə bilərik. Regional ekoloji problem əgər bir neçə ölkənin müəyyən region daxilində həlli mümkündürsə, lokal ekoloji problem isə sadəcə müəyyən əraziyə xas olan kiçik bir məsələdir və bu problem adətən rekultivasiya tədbirlərini, torpaqların bərpası tədbirlərini həyata keçirərək həll etmək olar. Misal üçün, Abşeron yarımadasında neftlə çirklənmiş torpaqların rekultivasiyası buna tipik misaldır. Və yaxud da ki, daşkəsində çıxarılmış faydalı qazıntının əraziləri korlanması, bu ərazidə rekultivasiya tədbiri ilə bunu biz həll edə bilərik. Bununla da bugünkü dərsimiz sona yetdi. Gələn dərs görüşərik. Sağ olun.